Ədilov Araz Mirbalaoğlu 1975-ci il Ağdaş şəhərində anadan olub. Ağdaş şəhəri Nizami Gəncəvi adına 2 saylı orta məktəbdə oxuyub. 9-cu sinfi bitirdikdən sonra peşə məktəbinə yiyələnib. Araz 1993-cü il oktyabrın 6-sında milli orduya yola salınır. 1-2 üçüldə təlim keçdikdən sonra yanvarın 26-sında xidmət etdiyi hərbi hissəni Füzuliyə göndərirlər. Əhmətli, Şükürbəyli kəndləri uğrunda gedən döyüşlərdə fəallıq göstərir. 1994-cü il fevral ayının 16-sında Arazgilin hərbi hissəsi Kəlbəcər uğrunda gedən döyüşlərdə olur. 6 gün sonra Araz Murov dağındakı döyüşlərdə itkin düşdüyü xəbəri yayılır. Şükür Ətrifoğlunun Ağdaş şəhidləri qəhrəmanlıq dastanı kitabında Araz Əbilovun atası Mirbala dayının alına müsahibədə ətraflı danışılmışdır şəhid Araz haqqında. Ədilov Arazın adına küçə adı verilmişdir. O küçə ailəsinin hal-hazırda yaşadığı bir küçədir. Kitabda şəhidin dilindən Bəsimdir adlı şeiri xüsusi yer tutmuşdur. Və bugün mən də düşündüm ki, şəhidin adından bir parça şeir də məndən olsun. Mən Arazam, adam kimi coşquna. Murov dağda itkin düşmüş qardaşam. Mən ölsəm də xalqım məni yaşadar, heç mənim məzar daşım olmasa da. Arzularım nahkam qaldı dünyada, torpaqdan da kərpiz kəsdi yatamla. Mən bilməzdim, fələk yaman sayırmış, o torpaqdan mənə də pay ayırmış. Rafiq, Ceyhun, Elçin, mənim qardaşım, onlar olub hər bir zaman sirdaşım. Mən Arazam, bu torpağın payıyam, fəx edirəm, Azərbaycan oğluyam.